Rusiya Müdafiə Nazirliyi PUA-lara mübarizə aparmaq üçün qoşunları avtomatik və yarı avtomatik karabinlərlə aktiv şəkildə təchiz etməyə başlayıb. Bunu Rusiyanın Müdafiə Nazirinin müavini Yunusbek Yevkurov bildirib. O məlumat verib ki, Şimal Hərbi Dairəsi zonasında tapşırıqları yerinə yetirən qruplara 700 ədəd silah verilib və onların sayı daha da artacaq. Qeyd edək ki, Rusiya-Ukrayna müharibəsində hər iki tərəf dronlardan istifadə edir.